İnsanları müqəddəs Ramazan ayında oruç tutarkən, zəkat və ehsan verərkən karantin qaydalarını mütləq şəkildə nəzərə almağa çağırıram. Yolxanların artma təhlükəsi olduğundan, xüsusi karantin rejimi dövründə adətən elərimizə söylənən kütləvi dini mərasimlər keçirilməməli idi. Bunu Bütün Qafqazın Şeyx-i Qafqaz müsəlmanları idarəsinin sədri Hacı Əlaşqır Paşazadə real televiziya çıxılmasında bildirdi. Bütün Qafqazın Şeyxi qeyd etdi ki, pandemiya, bu virus Allah tərəfindən bizə göndərilən imtahandır və hər birimiz mübarək ayda bu sınaqdan çıxmağa bacar malıyıq. Qoyulan qanunlara riayət etəsinlər. Maska bağlasınlar və əllərini təmizləyisinlər. Və ə, və yaxın yaxında olmasınlar, bir-birinə yaxınlıqda cəm şəklində olmasınlar. Bunu ə, tələb elirlər bu günkü gündə və xulusi qərarla bunu tələb eləyir. O məsələn tələb elir. Və bu gün mən də istərdim dindarlarımı da bura qulağa salsınlar. Bilim ücsalmanların fərqi başqa dinlərdən odur ki, eee bütün yer, harda olsa insanlar namaz, ibadat, dua eləy bilərlər. Amma xristianlar gərəkçə deyəslər, səna godu olsun. Bilimçi məsəlmanlar üçün fərq yoxdur. İman qalbda olmalıdır və hər yerdə olsa da Allahı yaddan çıxartmamalıdılar. Va Allah hətə dua eləməlidirlər. Qeyddəki aprelin 14-də Azərbaycanda Ramazan ayının ilk günüdür. Niyyət gecəsi aprelin 13-dən 14-ünə keçən gecəyə təsadüf edir. Bütün Qafqazın Şeyx-i Qafqaz müsəlmanları idarəsinin sədri Hacı Allahşükür təkdir. Paşazadə ilə Başka geniş müsahibəni Real TV-nin efirində 21.30-da izləyə bilərsiniz. Allah olsun insanlar namaz ibadat dua eləyə bilərlər.